Ağrıya dözmək yox, onu müalicə eləmək lazımdır. Fiziki müalicə və reabilitasiya mütəxəssisi Dr. Canan Yıldırım uzun müddət keçməyən boyun ağrılarının səbəbini tapmağın tək yolunu fizioterapevt müayinəsindən sonra müəyyən olunacağını bildirib. Boyun və bel ağrılarının səbəbləri və müalicə üsulları haqqında məlumat verən mütəxəssis deyib ki, insanların %70%-i həyatında ən az bir dəfə boyun ağrısından əziyyət çəkir. Son illərdə xüsusilə mobil telefon və kompüterlərin geniş yayıldığı dövrdə boyun ağrıları artıb. Bu ağrılar sümük toxumalarına, əzəllərə, disklərə və digər nahiyələrdə olan ağrılara da səbəb ola bilir. Boyun ağrılarının ən çox görülən səbəbi disk yırtığının %5-ini təşkil edir. Disk yırtığı əslində rentgenoloji diaqnozdur. MRT müayinələrinin aparılması səbəbindən hər kəs tərəfindən tanınan termin halına gəlib. Həkimin sözlərinə görə, disklərin əmələ gəlməsi, böyüməsi və əməliyyatı insanın həyat tərzi ilə bağlıdır. Ağrıya dözmək yox, onu müalicə eləmək lazımdır deyə həkim fikrini tamamlayıb.